Sabah havanın temperaturu 42 dereceye kimi yüksələcək. Bakıda və Abşeron yarımadasında hava günəşli olacaq, cənub-şərq küləyi əsəcək. Azərbaycanın rayonlarında isə hava əsasən yağmursuz olacaq, mülayim şərq küləyinin əsəcəyi proqnozlaşdırılır. Avqustun 20-sinədək ölkə ərazisində isti hava şəraiti davam edəcək. Qeyd etdiyimiz kimi yaxın günlərdə paytaxtda yağmursuz hava şəraiti müşahidə olunacaq. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın maksimal temperaturu 35-39, bəzi yerlərdə isə 40 dərəcəlik isti olacaq. Eləcə də bölgələrdə də yaxın günlərdə yağmursuz hava şəraiti proqnozlaşdırılır.